Salam değerli izleyicilerim. Bugün mən mətbəxdə çox ləzzətli, yumuşaq, dadına doyulmayacaq bananlı piroq hazırlayıram. Əgər sizler için de maraqlıdırsa, mənimlə qalın ve videonun sona dək izləməyi unutmayın. Piroqun xəmiri için lazım olan bütün ərzaqlarımız ev temperaturunda olmalıdır. Bizə lazım olan ərzaqlar 4 ədəd iri yumurta, 1 paçka vanil, 1 paçka, yəni 2 çay qaşığı qabartma tozu lazımdır. Stəkan yarım şəkər tozu, 200 qram xama, mən 15%-li xamadan istifadə etdim. Xamanın qatıqla da əvəz edə bilərsiniz. 200 qram ərinmiş kərə yağı, 2 stəkan yarım, 3 stəkan un və 3 ədəd banan lazımdır bizə. İndi isə keçirik xəmirimizi hazırlamağa. İlk növbədə 4 ədəd yumurtanı sındırırıq və üzərinə stəkan yarım şəkər tozu, 1 paçka vanil əlavə edib mikser vasitəsilə bunları ağırındək çalırıq. Artıq gördüyünüz kimi kütləmiz ağardı, həm də artdı. Artıq bu cür olanda üzərinə xamamızı əlavə edirik. Bir daha qeyd edirəm, mən 15%-də xamadan istifadə etdim. Xama olmasa, xamanı 200 qram qatıqla da əvəz edə bilərsiniz. Və bir daha mikser vasitəsilə bunları bir qədər də çalırıq. Ərinmiş kərə yağımızı da əlavə edərək mikserlə bir qədər də qarışdırırıq. Sonda isə unumuzu hissə-hissə ələkdən keçirdərək həmin bu kütlənin üzərinə ələkdən keçirdirik. Qabartma tozumuzu da əlavə edirik və mikserin ən aşağı xodu ilə bunları yaxşı-yaxşı qarışdırırıq. Unu ələkdən keçirtmək vacibdir. Piroqumuzun gözəl alınması üçün, qabarması üçün mütləq ələkdən keçirmək lazımdır. Bir qədər də un əlavə edirəm. Mən 2 stəkan yarım un işlətdim. 200 qramlıq stəkan ölçüsü ilə. Amma undan asılı olaraq ola bilər. Siz də 3 stəkanda un işlədə bilərsiniz. Ona görə unu hissə-hissə mütləq əlavə etmək lazımdır. Xəmirimiz gördüyünüz kimi bu cür qatılıq da olmalıdır. Yəni çox sulu xəmir olmalı deyil, qatı xəmir olmalıdır. Əsas xəmirin qatılığı baxın bu cür olmalıdır. Xəmirimiz hazırdır. Deməli hazırlayacağımız qabımızı da mütləq dibini yapışmaması üçün duru yağla yağlayıram. Hər tərəfini, kənarlarını, hər tərəfini yağladıq. Mən 30 cm'lik şüşə borcamdan istifadə edirəm. Siz istədiyiniz biskvit tavasından veya adi tavadan da istifadə edə bilərsiniz. Bananlarımızı da halqavari şəkildə nazik doğrayırıq. Xəmirimizin tən yarısını yağladığımız 30 cm'lik qabımıza əlavə edib yayırıq. Yaydıqdan sonra bananları üzərinə səliqəli şəkildə düzürük. Əgər banan sevmirsinizsə, onda bananı sevdiyiniz digər meyvə ilə də əvəz edə bilərsiniz. Onda qeyd edim ki, bu piroqu sadə formada, yəni meyvəsiz də hazırlaya bilərsiniz. O cür də çox ləzzətli, çox dadlı olur. Bananları düzdükdən sonra digər qalan xəmirimizi də üzərinə əlavə edərək hər tərəfinə yayırıq. Və öncədən üst-alt qızdırılmış sobamızda 180 dərəcədə 1 saat müddətində piroqumuzu bişiririk. Mütləq 1 saata kimi bişməlidir. Artıq piroqumuz hazırdır və getdi bişməyə. Piroqumuz 1 saata hazır oldu. Budur, artıq piroqumuz soyuyub, mən kənarından bir qədər də kəsib dadına baxmışam. İndi isə kəsib
sizlere göstereceğim. Gördüğünüz gibi çok yumuşak bir piroğumuz alınıp, xına kimi hem altı hem üstü kızarıp, ətri de çok güzel gelir, bananın ətri bütün evi bürüyüb. Baxın değerli izleyicilerim, gördüğünüz gibi üstü altı çok güzel kızarıp, mühteşem bir piroğ alınıb. Baxın, eyni zamanda yumuşaqdır. Bunu sadə banansız da hazırlaya bilirsiniz. Baxın, bu da yumuşaqlığı. Gördüğünüz gibi içi de pişib, çok lezzetlidir. Bugünlük de bu kadar değerli izleyicilerim. Bugün de sizlere çok sadə, eyni zamanda çok lezzetli, dadlı bananlı piroğ resepti təqdim etdim. Eğer videolarımı beğenirsinizsə, mənə dəstək olmaq için videolarımı baxdıqdan sonra mütləq like etməyi, dostlarınızla paylaşmağı, şərh bölməsində rəylərinizi yazmağı və ən əsası yeni-yeni videolarımdan xəbərdar olmaq için kanalıma abunə olmağı unutmayın. Sağ olun, Allah'a emanet olun.